şimdi bu vətəndaş ölümlə üzbəüz olan vətəndaşımız Əziz müəllim bir üç gündə təklif buyurmadı bura gəlməyə. Yəqin ki dəvətnamə gözləyirdi. Bir dəqiqə, bir dəqiqə aralı. Bizə müdaxilə nə edirsiniz? Ağzıma soxursan, bir aralı saxlayır. Görülən işlərlə bağlı bizdə papkalarla müraciətlər var. Bura ilə bağlı hansı işi görmüsünüz? Paytaxtın Suraxanı rayonu Qaraçuxur qəsəbəsi Yeni Günəşli yaylası döngə 1-də fərdi evlərin birində yaşayan vətəndaşın evi martın 7-sində səhər saatlarında sürüşmə nəticəsində bax bu cür çöküb. Qeyd eləmək istəyirəm ki, biz daha öncə vətəndaşın şikayəti əsasında bu ərazidə olmuşduq və həmin vaxtı aidiyyəti qurumlardan verilən açıqlamaya görə bura həqiqətən sürüşmə zonasıdır və vətəndaşları evlərini dərhal tərk etməsi tövsiyə olunmuşdu aidiyyəti qurumlar tərəfindən. Bu tikililərdə yaşamaq qismən təhlükəlidir. Qeyd edeyim ki, hadisə nəticəsində xəsarət alı olmasa da bir nəfər vətəndaş, yəni evin sakini psixoloji sarsıntı keçirib və təcili tibbi yardım əməkdaşları tərəfindən ona köməklik göstərilib. Səhər tezdən uçqun oldu, ev uçdu, töküldü. Ona görə də məlumat verdi hər yerə. Qəfildən gördük ki, toz torpaq bastı aləmi. At qapını açdım, baxdım ki, ev uçqun, uçubdu. Qapıların üstü uçub tökülübdür. İndi siz buranı çəkdiniz, içərini çəkəsiniz, içəri bundan da pis vəziyyətdədir. Prost ora qorxulu olduğuna görə razı deyil ora girməyinizə. Ona görə ora qəzalı çox pis vəziyyətdədir. Dəfələrlə gəlib baxıb gediblər, çəkib gediblər, ev qəzalı idi. Bugün də səhər saatlarında birdən uçdu ev. Mən də xəstə adamam, sarsıntı keçmişəm, insult keçirmişəm, görməmi də itirmişəm. Şəkərim də, davleniyam da yuxarıdır. Xahiş eləyirəm, buna baxsınlar. Siz bugün buradan çıxırız, hər dəqiqə hər şey ola bilər. Bura bir saatdan sonra da, 10 dəqiqə sonra uçsa, 10 peşmançılığından sonra hamısı çəkəcək. Ona görə bugün çıxırız buradan harası. Sonra gələrsə icra hikmətində birgə baxıb, bir qərar qəbul edəcək ki, necə eləyək. Burada heç kim yoxdur qalası. Heç olmasa bir sığınacaq verməlisiniz ki, bu vətəndaş bugün, bu vətəndaşı bugün həyatı riskləri. Bizdə qonaqlarla bağlı rayonda yer yoxdur. Bakı şəhər icra hakimiyyətinə eləyə bilərsiniz də ən azından. Xey, onu sabah gələk. Sabaha qədər vətəndaş arada qalsın. Ona görə deyəm, çıxmaq lazımdır. Ara çıxsın vətəndaş. MİDA'da boş evlər doludur, müvəqqəti ora yerləşdirin. MİDA ayrı bir qurumdur və biz ona müraciət eləməliyik. İndiyə nə qədər niyə müraciət eləməmişsiniz yaxşı ora? Nə bilsin ki, müraciət eləməmişsiniz. Siz deyirsiniz ki, indi eləmək lazımdır. Mən də edirəm, MİDA'ya müraciət olunmalıdır, amma o sabah olar, bir iki gün siz gəlməli sonra, biz danışmalıq ora. Biz burada daha öncə çəkiliş eləmişdik və icra hakimiyyətində mövqeyi ala bilmədik. Çünki telefonlarımıza cavab vermədilər həmin vaxtı. Bax, mənim qalmağa heç bir yerim yoxdur mən gedəm. Bu günləri məni yerləşdirsinlər. Kira da olsa 200-300 manat pulları yoxdur bu boyda icranın. Məni kiraya çıxarsınlar. O bizdə, o zığda köçürülən ailələrlə bağlı, dövlət tərəfindən bunlar kiraya qayılıb. Biz onları köçürmüşük. İndi bir gün oldu da bu hadisə. Düzdür, bir gün oldu. Deyirdim ki, mən yatdığım yerdə, bura bay, mən səhərə qədər oğlum orada yatır, 10 dəfə gedirəm, baxıram, gəlirəm ki, carıltı gəlir. Səs gəlir, rayalla uçdu bura, uçdu bura. Bizə önəmli olan kanal deyil, bizə önəmli olan siz sağlamlığı var. İndiyə nə qədər nə tədbir görülməyib? Bütün tədbirlər görülür və görülmək davam edir. Hansı tədbir görmüşsünüz? Məsələni diqqətdə saxlayacaq.